Mariupol şəhərinin Azovstal zavodunda işğalçı Rus ordusuna 82 gün müqavimət göstərən döyüşçülərin Rus ordusunun nəzarəti altında zavod ərazisindən çıxmasının görüntüləri yayılıb. Görüntülər Rus və Ukrayna mətbuatında paylaşılıb. Məlumata görə 211 Ukraynalı döyüşçü Donetsk vilayətinin işğalçı Rus ordusunun nəzarətində olan Yelenovka qəsəbəsinə aparılıb. Rus əskərlərinin Ukraynalı döyüşçüləri əsir götürməsi görüntülərini təqdim edirik. Thank you.